Oyunlarının yaxınlaşdığı ərəfədə ardıcıl olaraq paytaxtda bir neçə iaşə obyektinin açılışında iştirak edən dövlət başçısı deyib ki, infrastruktur layihələri dayanmadan davam etdiriləcək. Onun Azərbaycanın ev sahibliyi etməyə hazırlaşdığı ilk Avropa oyunları ilə bağlı önəmli açıqlamalar da var. Bir vaxtlar hamının qara şəhər kimi tanıdığı neft qoxuyan ərazisində salınan Ağşəhər müasirliyi ilə göz oxşuyur. Ağşəhərin ərazisində xeyli sayda yaşayış binaları, ofislər, məktəb, istirahət obyektləri və bulvar salınıb. Elə bugün açılışı olan bulvar otel kompleksi də məhz Ağşəhərin ərazisində inşa edilib. Açılış mərasimində Prezident İlham Əliyev və xanımı Mehriban Əliyevə də iştirak edib. Bakı buxtasında inşa edilən 5 ulduzlu bulvar oteli Abşeron Otel qrupa daxil olan 4-cü oteldir. Müasir üslubda tikilən bulvar oteli paytaxtın əsas işgüzar və mədəni mərkəzlərinə yaxın olması ilə seçilir ki, bu da qonaqlara vaxtlarını daha səmərəli keçirmək üçün əlverişli şərait yaradır. Müasir interyeri ilə diqqət çəkən oteldə kafe, mağaza, biznes mərkəzi və kitabxana var. 5 iclas otağının olduğu bu oteldə yaradılan əlverişli şərait müxtəlif beynəlxalq, regional və yerli əhəmiyyətli tədbirlər keçirməyə də imkan verir. Rəsmi tədbirlərlə yanaşı oteldə mindən çox qonağı qarşılamağa imkan verən ziyafət zalı da var. Sağlamlıq mərkəzi, fitness və spa xidmətləri təklif edəcək oteldə 25 metrlik qapalı üzgüçülük havuzu və 818 nömrə var. Otaqların pəncərələrindən Xəzər dənizinə və Bakı bulvarına isə möhtəşəm mənzərə açılır. Ölkə başçısı və xanımı otelin fəxri qonaqlar kitabına ürək sözlərini yazdıqdan sonra Prezident İlham Əliyev kollektivlə görüşüb. Prezident çıxışı zamanı otelin vaxtilə sənaye müəssisələri və köhnə pərakəndə tikililərin mövcud olduğu ərazidə tikilməsini yüksək qiymətləndirib. Ölkə başçısı onu da vurğulayıb ki, son illər ərzində paytaxtda ona yaxın müasir otel tikilsə də, belə böyük otelə də ehtiyac var idi. Belə böyük, yəni bölgənin, regionun ən böyük otelinin vaxtilə tikilməsi inşa və mənə verilən məlumata görə burada 700-dən çox iş yeri açılıbdır ki, onların əksəriyyəti Azərbaycan vətəndaşları üçün nəzərdə tutulmuş iş yeridir. Bu da çox gözəl əlamətdir. Həm yüksək maaş verilir, həm də ki, insanlar işlə təmin olunur və görürəm ki, işləyənlərin əksəriyyəti gənclərdir. Prezident İlham Əliyev və xanımı Mehriban Əliyevə Bakı Ağşəhər bulvarında yaradılan şəraitlə də tanış olublar. Yeni bulvarda layihə çərçivəsində işlər yüksək səviyyədə həyata keçirilir.